Yenə narko oxuyur, ürək sözlərini deyir. Öz sevgisindən yazır. Aytənə, bilmək istəyirsiniz indi o hardadır? Deyirəm. O indi torpağın altındadır. Onu və siz öldürdünüz. Sən mənim solmayan bir gülümsən. Solmayan tək gülümsən. Səni sevdiyim qədər kim sevər? Dey mənə, solmayan gülüm. Qaranlıqda yenə sənsizlikdə xəyallara dalmışam. Narko yenə gəlir sənin qəbir üstünə, 2 dəstə qızıl güllə və uşağımla baxanda mənə deyir ki, dedim ki anandır, amma o sözü deyəndə kaş dilim lal olardı. O sözü deməzdim. Yenə sənsizlik qalmışam uşağımla və mən yenə səni sevirəm. Səni iyin balaca Aytənimdən alıram, yəni qızımdan. Nicat və Aytən səni sevir. Səni mən çox sevəndə hardaydın? İndi yenə sənsiz tək qalmışam. Qızımla mən əzab çəkirəm. Səni sevəndə yenə məni tək qoydun, tək qaldım. Səni yoxsan axı, sənə ehtiyacım var. Bunu sən bilirsən. Hər axşam yatanda qızım mənə deyir ki, anam hardadır? Niyə anam gəlmir? Hər gecə xəyallarıma girir. De mənə ata hardadır? Mən ayılanda yuxudan deyirəm ki, qızım səbr elə, anan gələcək. Gələcək, səbr elə. Amma gerçək gəlməyəcək, yuxuna gələcək. Xəyallarına gələcək. Qızının sənə ehtiyacı var, bunu yaxşı bilirsən sən. Çox görürsən, mənim yuxuma gəlib girmişsənsə, heç olmasın bircə dəfə olsa qızının yuxuna gəl gir. Onu sevdiyin qədər bilirəm, məni sevmirsən. Onun da adından sənin adını Aytən qoydum. Sən yoxsa, səni qucaqlayıb yata bilmirəm. Çünki onu qucaqlayıb onu yatıram. Sənsizlik bu ölü canımı nağarım mən. De görüm, mənim də yerim haradır, sənin yanındır. Ora gəlin mən də, özümü öldürüm sənin qəbrinin altına mən də gəlim. Yox. Mən ölüb gəlsəm, sənin qızın yenə tək qalacaq. Ona kim baxacaq, kim sahib olacaq? Bunu bilmirəm. Ona görə də səbr eləyirəm. Qızımız böyüyəndə toyu oldu qızımızın. 25 yaşında həyat qurdu. Onun toyu olanda oturmuşdum toyunda iştirak edirdim. Qızımın toyunda iştirak eləyəndə və bir anda gözümə sənin kölgən gəldi düşdü. Və qızım dedi ki, anam gəlib, inanmadım.